ne sinirlenmeyeceğim. Takılın hadi oturdum odadaki odadaki yanımda. Yok. Al kaç. Can bırak. Ana koş. Abaslı. Gene. Dayı, ay dayı. Canım burada danışsana. Sizden fahiş ederim. Fahiş ederim sizden askerinize. Kesin zahmet olma sonra. Fahiş ederim sizden. Hanım, fahiş ederim, kesin ona. Hanım, fahiş ederim, hanımla. Kesin zahmet. Hanım, kesin ona. Azatlıktan söhbet edelim bu. Kesin, saklamıyorum. Kesin, kesin. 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 Kesin, Əzizlər izləyicilər, hazırda 44 günlük müharibə zamanı itkin düşmüş zabit və əskərlərin valideynləri prezident administrasiyasının qarşısında aksiya etməyə cəhd edir. Deməli, burada valideynlərə hazırda imkan vermirlər. Kes, kes, zahmet olmasın, kes oradan. Kesin oradan, inzivati bin anayla alsın, saçlı kelime olmaz. Kesin aşağıda saçlı kelime olmaz. Sağ olun, sağ olun. Temir akıl koyun mu? Koyun mu, tut hele. Ne vaxta koyarlar, onda da çekersen, hele de tut. Kesin, tamam, kesin. Prezident aparatını da açsa hansı kanunla kendinden icazə verir. Mən onlara bir dərs edirəm. Burada var, var ikisi var. Nə var burada qoruyucu? Var ikisi var. Yani üstünə, telefon uzadın üstünə, ikisi var. Şəkil çəkin, mənə bir. Nə var ki, qanlı bir yok, yok, çoxdan. Yani 37 de var. Hadi, 37 de var. Yok, var. Burada yok, oran çəkin. Yoxdur. Nəsi? Park da artık bura parkın ərazisidir. Yok bura park. Ne elde ediniz siz? Koymadınız. Ne elde ediniz? Ne olsun ki? Yine bir kimi çekilişe icazə verilmedi. Bildirirler ki bura prezident aparatının administrasiyanın karşısı olduğu için hiçbir icazə verilmiyor çekilişe. Çekilişe devam edebilir. Gəlasın, elə çək biraz, qoy qalsın. Elə də tut. Əzizləyicilər, biz Prezident Administrasiyasının qarşısında yığışan, deməli, müharibə zamanı ilkin düşmüş, şəhid olmuş şəxslərin valideynləri hazırda Prezident Administrasiyasının qarşısına yığılıb, lakin əraziyə çox xeyli sayda polis qüvvələri yer edilib, nə valideynlərin, nə isə bizim ümumiyyətlə həmin əraziyə keçməyə qadağan ediblər. Heç valideynlərə də imkan yaradılmır ki, bu əraziyə gəlib burada sözlərini deyələr. Saxlama. Nə saxlayırsan? Nə səsin düşür hamısı? Beşə gəldilər. Allah razı olsun. Yaxşı, yeni kölgəyə gətirmişəmiz kölgədə də. Keçin xanım, zəhmət olmasa. Ay xanım. Zəhmət olmasa bura keçin. Zahmet olsun arkaya çekilin. İnşallah istiqamət verin. Kesin arkaya. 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 Kesin arkaya.